İmişlinin Çaxırlı kəndinin Aşağı Yurdlar adlanan məhəlləsində yaşayan sakinlər qurunt sularının əsrinə çevrilib. Yollar keçilməzdir, evlərdə rütubət yaranır. Sakinlər uzun illərdir belə vəziyyətdə yaşadıqlarını deyir. Bəs çıxış yolu nədir? Niyə sakinlərin səsinə səs verilmir və ya problem aradan necə qaldırıla bilər? Süjeti izləyək görək, aidiyyəti qurumlar məsələni necə izah edir? Yağış yağır, qar olanda bura batalığa olur. Uşağı məktəbə aparmaq olmur, özümüz lazım olan bir yerə gedə bilmirik. Aidiyyəti qurumlar bizə köməkliyi eləsin. Bir balaca nəmişkənliyi, yağış yağsın, qohum, qardaş bir-birinə gecəlişi yoxdur. Yollar hamısı bərbat halında, qapılar hamısı bərbat halında. İmişlinin Çaxırlı kəndinin Aşağı Yurdlar adlanan məhəlləsinin sakinləri deyir ki, elə ki yağış qar yağdı, günümüz də olur qara. Həyətlərə dolan yeraltı qrunt sularından ev nəmişlik çəkir və həm də bərbat günə qalır. Nəzər alsaq ki, nəmişliyin həm də insan sağlamlığına ziyanları var, bu zaman burada yaşayanların vəziyyətini başa düşmək heç də çətin deyil. Mənim tək istəyim o ki, cira hakimiyyəti, bələdiyyə məhkəmə girsin, bu qapın bu ballasından təmin olunsun ki, qapıma girib gəlib olmur. Gördüyünüz vəziyyət budur. Yollar, su, nətər deyim, bərələr, heç qazılıb eləmir, düzəlib eləmir. Bu şor kanallarızadır, hamısı bax. Aidiyyəti qurumların da buradakı vəziyyətdən xəbəri var. Çaxırlı kənd bələdiyyəsindən bildirdilər ki, şikayət olunan yaşayış massivi 30 il bundan əvvəl salınıb və bu ərazi vaxtilə çala olub. Lakin sakinlərə paylanarkən gələcəkdə yaranacaq bu problemlər nəzərə alınmayıb. Vətəndaşların narazı olması yəni bizdən asılı bir vəziyyət deyil. Çünki vaxtilə baş bilənlərin o sahəni həmin cəmaat üçün yurt yeri seçməsi olub. Bu isə özlüyündə təqdirə layiq hesab edilmir. Ancaq bələdiyyəmizin köməyi ilə və yaxud da hansı ki yaxın idarələrin orada suyun çəkilişinə təminat vermək məqsədi ilə onun qarşısı alınır və alınacaqdır da. 10 gün bundan öncə biz özümüz öz təşəbbüsümüzlə yolun material vermişik. Kifayət qədər. Bələdiyyə sədri qeyd etdi ki, məsələ bundan sonra da nəzarətdə saxlanacaq. Aşağı Yurdlar məhəlləsinə böyük ölçülü texnikaların daxil olması mümkün olmadığı üçün yalnız kiçik həcmli texnikalarla məhəllənin yerdə qalan hissələrinə materiallar veriləcək. Amma bu tədbirlərin məhəllənin bataqlıqdan çıxmasına imkan verib verməyəcəyi hələ də sual altındadır. Səadət Ayazqızı, Firqət Əhmədov, Mahmud Rövşənoğlu, ATV Xəbər.